Salam, değerli Azərbaycanlılar. Hamınızı Süyən TV kanalında hoş gördük. Ekranlara yaxın əyləşin. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Bugünləri koronavirusun tüyan elədiyi vaxta və Azərbaycanda da güya koronavirusla mübarizə aparan bu rejim xalqa 190 manat pul verməyi düşünür. Hansı ki, o pulda heç kim görməyib. Və burdan sual da olunur. Mehriban Əliyev, İlham Əliyev, siz özünüz 190 manatla dolana bilərsinizmi? Öz ailənizi 190 manatla körpəniz varsa, onu dolandıra bilərsinizmi? Əlbəttə ki, xeyr. Bəs necə olur İlham Əliyev? Bu vaxtlar ərzində 400 milyardı oğurlayaraq, Azərbaycan büdcəsindən aparıb hansısa banklarda yatızdıraraq, nəyə görə sən büyükləri əhaliyə arxa dayaq çıxmırsan? Ayıb deyilmi? Neye göre sen Azerbaycan halkına büyümleri gönüm kesilmişsin? Büyümleri Azerbaycan halkını yoksulluq içerisine atmışsan? Büyümleri Azerbaycan halkı evinden çölə çıxa bilmir. SMS ile çıxır. Bu ne gülünç aksiyadır getirdirsiniz. SMS yaz sonra çıx. Heç utanırsınız mı? Neye göre büyümleri Azerbaycan körpəleri ac yatmalıdırlar? Sənin evladların acını yatır. Büyümleri Azerbaycan halkının çektiğini... Sənin evladların çəksin inşallah.